Haber verdiğimiz kimi Azerbaycanlı kriminal Lotu Güli ləqəbli avtoritet Nadir Səlifov Türkiyənin Antalya şəhərində qətlə yetirilib. Axşamazın məlumatına görə sosial şəbəkədə Nadir Səlifovun ölümündən əvvəl çəkilən videosu yayılıb. Videonu qanunu uğrunu öldürən Xan Əhmədlinski lentə alıb. Onların eyni oteldə qaldığı görünür. Türkiyə mediası Lotu Gülünün Xan Əhmədlinskini bir müddət əvvəl can güdəni kimi işə götürdüyünü yazıb.